Bura Binəqədi rayonu Sulutəpə qəsəbəsinin yollarıdır. Asfaltsız və su içində. Sakinlər deyir ki, hələ bu yolun yaxşı halıdır. Əsas yağış yağanda bu yolları görmək lazımdır. Palçıq əlindən tərpənmək olmur. Qəsəbə sakinləri yola asfalt çəkilməsi ilə bağlı lazımı qurumlara müraciət etsə də, müsbət cavab almadıqlarını deyir. Göz qabağındadır yolların vəziyyəti. Yəni, razı salmır. Əsas da burada yəni, yağış olanda, yağışlı hava olanda, yəni, bu yuxarıdan bütün qurun suları və yuxarıdan axan sular hamısı yəni bu yola yığılır, bu yolla gedir. Sultəpə qəsəbəsində yol çox pis, bərbad haldadır. Körpə uşaqlar məktəbə gedib gələndə əziyyət çəkir. Yolla gedənlərin üstünə su sürür. Nətər deyirlər, burada lorazasına deyək də deyirlər ki, həqiqətdən də Sulutəpə sulu olmalıdır. Bu məsələ ilə bağlı müraciət edəndə sizə nə cavab veriblər? Növbəti mərhələdə deyir sizin bu yuxarı Sultəpə ərazisinə bəs işlər görüləcək. Qışda burada vəziyyət necə olur? Qışda çox azlanacaqlı olur. Küçələr su olur, palçıq olur. İndi ölkəmizin hər yerində dövlət proqramıdır. Allah prezidentimizin canı sağ eləsin. Hər yerdə bu belə yaxşı qayğı göstərirlər. Bizim bu yuxarı Sultəpə ərazisində heç elə bir ki, heç bir qayğıdan uzaq. Mərkəzdən 5-6 kilometrlik məsafədə yerləşir bura, Bakı şəhəri mərkəzinə. Ona baxmayaraq, heç bir qayğı yoxdur. Xahiş edilən bu adiyyəti qurumlardan bizim bu Sultəpə qəsəbəsinə də bir. Məsələ ilə bağlı bələdiyyə sədri Məhərrəm Əsgərovun fikirlərini öyrənməyə çalışdıq. Bələdiyyə sədrinin sözlərinə görə, ərazidə yeni su xətləri çəkilir. Təmir işləri başa çatdıqdan sonra yeni yol salınacaq. Hal-hazırda qəsəbənin aşağı hissəsində yerin görmüşsünüz. Asfaltlanma işlərinə hazırlıq gedir. Bir hissəsi asfalt vurulub, sabah da bir şeyə asfalt vurulması başlanılacaq. Və yuxarı hissədə də həmin üçün söhbəli məktəbə gedən yolda nəzərdə tutulub, yaxın zamanlarda orada yolun təmiri olacaq. Aşağı hissədən isə uşaqların məktəbə getmək üçün doğrudan da orada yolda biraz problem var. Su xəttində problem var idi. Həmin su xəttlərinin düzəlməsini gözləyirik ki, su axındası olmasın yola və bələdiyyədən elə biraz aşağıda görə bilərsiniz. Asfalt frezlənmiş asfalt qırıntıları tökdürmüşük gətirib bura. Həmin material 3-10 sömrəli məktəbə gedən yola töküləcək. Bu yol problemi tam olaraq nə vaxt başlayacaq? Nə vaxt başlayacaq? Bilə bilmərəm. Yəni qəsəbədə yollarla bağlı işlər çoxdur. Ona görə başa çatmaq müddətini deyə bilmərəm, amma artıq başlayıb. Əsas məsələ odur ki, başlayıb işlər gedir. Bir də əsasən kanalizasiyanın sularının axmasıdır, o yollara axmasıdır. Onun qarşısında Arda su ilə bağlı hər bir biləşir. Azərsu da işlər görür ərazimizdə. Hal-hazırda elə bax o yolların düzəlməsi başlayıb. Həmin yollarda əvvəlcə Azərsu öz işini görür, su xətti çəkir, kanalizasiya xəttini çəkir, ondan sonra asfalt vurulur. Ki, sonradan yol düzələndən sonra yenidən qazılmasın. Deyək ki, su xətti partlayır və yaxud su xətti çəkmək üçün yol məcbur olur, sonra qazılsın. Ona görə də elə gecikmələrin də bir səbəbi odur ki, birinci növbədə Azərsu öz işini bitirir, su xətti çəkilir, kanalizasiya xətti çəkilir, ondan sonra asfalt vurulur.